Azərbaycan, qayalıqda bitən bir çiçək. Azərbaycan çiçəklərinin içində qaya. Mənim könlüm bu torpağa vəs eləyərək Azərbaycan dünyasından baxar dünyaya. Azərbaycan mayası nur, qayası nur ki, hər daşından alır dili ox ola bilər. Azərbaycan deyiləndə yağı dur ki, Füzulinin ürəyinə toxuna bilər. Oğulların kür gəzdirər biləklərində, oğulların göz ateşi gözəl əridir. Azərbaycan səhərinin babəklərində, qüt ulduzu dan ulduzu gözəlləridir. İllər olub nüvrələrdə dəmir olmuşuq, sərhədlərdə dayanmışıq küləkdən ayıq. Od gölündə, buz çölündə gəlmək olmuşuq, biz başının içsadə carçılarıyıq. Min illərlə zülmətlərə yollar açıqdı, dalgalandı sabirləri ümman dünyası. Azərbaycan mayası nur, qayası nur ki, hər daşından alov dili ox ola bilər. Azərbaycan deyiləndə yadır ki, ana yurdumun rəyinə toxuna bilər. Vətən bu torpaq mənim deyil, üstündə vətən rüqorla gəldi şəhidlər, əninə qanından bir könək yeyib, düşmənin yolunu kəsti şəhidlər. Ta ki vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara, cavab vermək üçün o azınlara hər bir çətinliyə dözdü şəhidlər. Arzu göylərə yerə sığmayan, arazı sığmayan, külə sığmayan, nağıla, dastana, şərə sığmayan ən ali müqəddəs sözdü şəhidlər. Bugün gərək hər anımız vətən desin, qılıncımız, qalxanımız vətən desin, vətən desin, ölənlərimizin əvəzinə qalanlarımız vətən desin, vətən desin. Qəlbimizin hər duyğusu, hər ruhusu fərqi yoxdur, harda olaq zamanımız, məkanımız vətən desin. Od ürəkli, od nəfəsli, diyarımsan, ocağına canım qurban Azərbaycan. Əzizləsən də əyilməyən vüqarımsan, bu çağına canım qurban Azərbaycan. Savaşlardan anlı açıq çıxan zaman, tarixlərə bağışladın neçə qurban, hər qonşuda bir parçası əsər qalan, torpağına canım qurban Azərbaycan. Bir millət, iki dövlət, eyni arzu, eyni niyyət, hər ikisi də türlət Azərbaycan, Türkiyə. Bir ananın iki oğlu, bir ağacın iki qolu, o da ulu, bu da ulu, Azərbaycan, Türkiyə. Ana yurtda yuva qurdum, ata yurda könül verdim. Ana yurdum, ata yurdum, Azərbaycan, Türkiyə. Bazar gözəliyi, anamın mihvan qucağı səsən, könül tərənin uçub qonduğu, onun çox sevdiyi budağı səsən. Sənsən düşündüyüm, sənsən andığım, mən bu dünyada arxalandığım, yetər açdığım, yetər yandığım, şirin qəlbimin sorağı sənsən. Qoy açsın könlümün sözlərim mənim, səndən nacə ümumun gözlərim mənim, hələ əyilməyib dizlərim mənim, çünki o dizlərin dayalı sənsən. Desən də vurğuna bir canə salma, mən göz oğluna divanə salma. Bir şəmsiz, ateşsiz, pərdənə salma, ocağı, oyağı, yatağı sənsən. Kimi? Torpağın üstündə kölgələr salan, mənim varlığım cilası bayraq, zəfərdən doğulmuş, göytüşdən qalan, qurt başlı bayrağın balası bayraq, üç rəngli bayrağın kölgəsində mən, qaraca torpağın vətən görmüşəm. Zəfər günlərinin dövr qəmində bayraq ışığını bitən görmüşəm. Bayraq mənliyim, bayraq kimliyim, bayraq öz yurdum, öz hakimliyim. Qarabağ, Azərbaycan.